Azərbaycanda hesablama palatasının hüquqlarından biri ləğv edilir. Bununla bağlı hesablama palatası haqqında qanuna dəyişikliklər edilir. Hazırda palatanın qanunla nəzərdə tutulmuş müvafiq inzibati xətalar haqqında işlərə baxma və inzibati tənbih tətbiq etmə hüququ var. Yeni dəyişikliklərdə isə bu hüquq ləğv edilir. Gəncə hadisələrinə görə həbs olunan Aydın Qurbanovun xanımı Məhbubə Qurbanovanın verdiyi xəbərə görə o, hazırda müalicə mərkəzinə köçürülüb. Uzun müddət mədəsində qanaxmalar baş verdiyindən çox zəifləyib. Həftədə bir dəfə qan köçürülür, amma bir həftədən çoxdur ki, qida qəbul edə bilmir. Mən onu həbs ediləndən sonra ilk dəfə görürdüm. O qədər zəifləyib ki, tanınmaz hala düşüb. 10 aydır Aydının üzünü görmürdüm. Onun heç bir günahı yoxdur, amma günahı olmadığı halda cəzalandırıldı və bütün ailəmiz darmadağın oldu. Aydın sapsağlam idi, heç vaxt səhhətindən gileylənməzdi. İndi isə həkim deyir ki, Aydının mədəsində şiş var. O, onkoloji xəstədir artıq. Sağlam adamı həbsxanaya salıb xərçəng xəstəsinə çevirdilər. Kimə deyim dərdimi bilmirəm. Uşaqları bilmir ki, ataları ölüm ayağındadır. Mənim həyat yoldaşım dindar da deyildi. Bəs onu niyə tutdular? Qurbanova bildirir ki, ailədə iki övladı böyüyür. Oğul atası həbs edilməzdən öncə Gəncə Dövlət Universitetinin 4-cü kursunda oxuyurmur. Aydın ailənin yeganə qazanc gətirəni idi. O həbs edildikdən sonra oğlum da oxuduğu universitetdən uzaqlaşmaq məcburiyyətində qaldı. İndi o aksiyant işləyir ki, evə qazanc gətirsin. Üstəlik, 5 ildir ki, ipoteka ilə aldığımız mənzildən çıxarıldıq. 5 ildir ki, hər ay 385 manat pul köçürdüyümüz mənzildən çıxarıldıq. İndi kirayədə yaşayırıq. Adekvadın həm müəllifi Artur Danelyan Ermənistanın baş naziri Nikol Paşinyanı məhkəməyə verib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Artur Danelyan bunu Facebook səhifəsində yazıb. Həmin şəxs səhifəsində baş naziri məhkəməyə verdiyini qeyd edib. O bildirib ki, Nikol Paşinyan və onun ətrafındakılar yalnız çoxsaylı hüquq normalarını pozduqları üçün deyil, həm də şəxsən onu təhqir etdiyi üçün məhkəmə qarşısında cavab verməlidir. Dövlət Gömrük Komitəsi Çindən gətirilən malların qiymətinin artması ilə bağlı məlumatlara münasibət bildirib. Komitənin mayın 11-də yaydığı açıqlamada yazılıb ki, bir sıra kütləvi informasiya vasitələrində yayılan məlumatlarda ölkə ərazisinə Çindən ithal edilən bəzi malların qiymətlərinin gömrük orqanları tərəfindən artırıldığı, dolayısıyla ilə Binə və Sədrəyə Ticarət Mərkəzindəki sahibkarlara problemlər yaratdığı iddia edilir. Media qurumlarına açıqlama verən sahibkarlar daşıma qiymətlərinin artırıldığını, kargo adlandırdıqları şirkətlərə bununla bağlı ünvanladıqları müraciətlərinə isə artımın gömrük orqanlarının həyata keçirdiyi tədbirlər nəticəsində baş verdiyinə dair cavab aldıqlarını bildiriblər. Dövlət Gömrük Komitəsi bildirir ki, sahibkarlar ölkə ərazisinə idxal etdikləri malın daşınması prosesində istənilən daşıyıcı şirkətlə biznes fəaliyyətlərinə uyğun qiymətlərlə razılaşa bilərlər. Eyni zamanda bildirir ki, malın idxalı üzrə gömrük rüsumları gömrük tarifinə əsaslanır. Bugün ticarət sahəsində ədalətli beynəlxalq əməkdaşlığın canlanmasına nail olmaq, qloballaşmanın mənfi təzahürlərini aradan qaldırmaq və qalib olmayan ticarət müharibələrinin qarşısını almaq hər zaman olduğundan daha vacibdir. Bu sözləri Dünya Ticarət Təşkilatının tribunasından BMT-nin baş katibi Antonio Guterres söyləyib. Guterres vurğulayıb ki, qloballaşma və texnoloji tərəqqi bəşəriyyətə böyük fayda gətirib. İqtisadiyyatın və ticarətin inkişafına, həyat şəraitinin yaxşılaşdırılmasına və yoxsulluğun azaldılmasına kömək edib. O əlavə edib. Qloballaşma sayəsində ölkələr, biznes və insanlar daha çox qarşılıqlı asılı vəziyyətə düşüblər. Bir çox inkişaf etməkdə olan ölkələr dünya iqtisadiyyatına inteqrasiya ediblər. 1995-2017-ci illərdə onların dünya ticarətindəki payı 30%-dən 45%-ə yüksəlib. Lakin bütün ölkələr bu şəraitdən faydalana, eyni zamanda inkişaf etmiş ölkələr də 2020-ci ilədək dünya ticarətindəki payını 2 qat artırmaq hədəfinə nail ola bilməyiblər. Bir çox dövlətlərdə isə qeyri-bərabərliyin səviyyəsi yüksəkdir. Hazırda 700 milyondan çox insan, yaxud dünya əhalisinin 10%-i yoxsulluq həddindən də aşağı vəziyyətdə yaşayır. Bu göstərici qloballaşma prosesində kimin qazandığını və kimin itirdiyini açıq şəkildə sübut edir. Məhrumiyyətlərlə üzləşmiş insanlar da hakimiyyətlərə və siyasi strukturlara inam sarsılıb. Eyni zamanda bu prosesdə buraxılan səhvlər beynəlxalq ticarət əməkdaşlığında problemlərə səbəb olub deyə Guterres bildirir.